ABŞ təhsilli Azərbaycan Məzunları İctimai Birliği ölkənin qabaqcıl universitetlərini təmsil edən tələbə komandalarının iştirakı ilə ənənəvi Azərbaycan Business Case müsabiqəsinin final mərhələsini keçirdi. Artıq 11 ildir ki, təşkil olunan müsabiqənin əsas məqsədi tələbələrin analitik və təqdimat bacarıqlarının inkişaf etdirilməsi, eyni zamanda tələbələrə biznes idarəçilik vərdişlərinin öyrədilməsidir. Bu layihə ölkədə, Azərbaycanda biznes təhsili sahəsində ən böyük layihə sayılır. Yəni illər hər il 300-dən çox tələbə 2 ay ərzində intensiv biznes treninglərində iştirak edirlər. Məsələn, bura aiddir maliyyə, idarə etmə, marketing, yəni bir şirkətdə fərqli-fərqli departamentdə işçilər kimi bir simulasiya layihəsidir. Qeyd edək ki, müsabiqədə iştirak etmək üçün 16 universiteti təmsil edən 84 komanda ərizə verib. Onlardan yalnız 18-i final mərhələsinə çıxmağa nail olub. Bütün komandalar 5 həftə ərzində biznes analizi, strategiyanın qurulması, təqdimat etmək bacarığı və digər mövzularda təlimlər keçib. Azərbaycan Business Case müsabiqəsinin qaydalarına uyğun olaraq yarım finalda qalib gələn 4 komanda birinci yer uğrunda mübarizə apardı. Müsabiqənin sonunda qaliblərə pul mükafatı təqdim olundu. Bəxtiyar Səlimov, İlham Abbasov, Carçı.